Bugün Mərkəzi Seçki Komissiyasının iclası keçirilib. İclasda bəzi dairə seçki komissiyalarının tərkibində dəyişiklik edilməsi məsələsinə baxılıb. Müzakirələrdən sonra bəzi dairə seçki komissiyalarına yeni üzvlər seçilib. Mərkəzi Seçki Komissiyasının bəzi normativ xarakterli aktlarında dəyişiklik edilməsi məsələsi müzakirə olunub. Dəyişiklik texniki xarakterlidir deyilsə də, mətbuatda gedən digər xəbər hansısa dəyişikliklərin baş verməsindən yaxud verəcəyindən xəbər verir. Yayılan xəbərlərdə bildirilir ki, Azərbaycan Respublikasının seçki məcəlləsinə dəyişiklik təklif edilir. Prezident İlham Əliyevin imzası ilə Milli Məclisə daxil olan qanunvericilik layihəsində qeyd edilir ki, Konstitusiyanın 101-ci maddəsinin 1-ci hissəsi, 105-ci maddəsinin 1-ci hissəsi və seçki məcəlləsinin 178.1-ci maddəsi arasında ziddiyyət mövcuddur. Belə ki, növbədən kənar prezident seçkilərində seçilmiş prezidentin səlahiyyət müddəti oktyabr ayında yox, 7 il əvvəl prezident seçildiyi ayda, yəni növbədənkənar seçkilərin keçirildiyi 11 apreldə bitir. Ziddiyyətin aradan qaldırılması məqsədi ilə seçki məcəlləsində 178.1-ci maddənin yeni redaksiyaya verilməsi təklif edilir. Təklifə əsasən, seçki məcəlləsinin 179.2-ci maddəsində müəyyən edilmiş qaydada seçkilərin təyin olunması halları istisna olmaqla 7 il əvvəl keçirilən prezident seçkilərində prezidentin seçildiyi səsvermənin keçirildiyi ayın 2-ci həftəsinin çərşənbə gününə prezident seçkiləri təyin olunur. Qeyd edək ki, seçki məcəlləsinə əsasən seçkilərin keçirilməsi günü Mərkəzi Seçki Komissiyasının qərarı ilə təyin edilir. Seçki məcəlləsinə təklif edilən dəyişikliyin noyabrın 27-sində Milli Məclisin plenar iclasının müzakirəsinə çıxarılacağı bildirilir. Siyasi ekspertlərin bir neçə ay bundan öncə verdiyi açıqlamalarda isə bildirilirdi ki, gələn il üçün növbədən kənar parlament seçkiləri keçiriləcək. Kanal 13 olaraq siyasi şərhçi Azər Rəşidoğlunun fikirlərini öyrəndik. Azər Rəşidoğlu hesab edir ki, nəinki parlament seçkiləri, hətta erkən prezident seçkiləri də baş tuta bilər. Bununla bağlı məsələlər çoxdan müzakirə olunur. O, ölkədəki siyasi vəziyyətin hansı səhvdə inkişafından asılı olacaq. Fos major varsa və hakimiyyət daxilindəki münasibətlər daha da gərginləşərsə, erkən parlament seçkilərindən və hətta erkən prezident seçkilərindən danışmaq mümkündür. İman edirəm ki, gələn ilin əvvəllərində bu suala daha dolğun cavab vermək olar. Mənim məhdumlarıma görə Azərbaycanda istər parlament, istər prezident seçkiləri qanunda göstər, qanunvericilikdə göstərən vaxtdan daha təfsirləcək. Hər halda bu suala dəqiq cavabı gələn ilin əvvəlində verə biləcəyik.